İzvilla hərəkəti İsrail ordusunun Qolan təpələrindəki Katzaviya və Revaia kazarmalarına raket zərbələri endirib Bu barədə hərəkətin hərbi informasiya xidmətinin Telegram kanalında yerləşdirdiyi hesabatda bildirilib. Qeyd edilib ki, cəmi 1 gündə İslami müqavimət birləşmələri İsrail ordusuna qarşı 24 silahlı əməliyyat keçirib. Əsas hücumlar İsrailin hava hücumundan müdafiə bazalarının yerləşdiyi Hayfa şəhərinin şimalındakı Zvulun və Qriyat Elyezer şəhər ətrafı əraziləri olub. Qriyat Şimona və Safet şəhərlərinə bir neçə raket atılıb. Nəticədə bəzi yerlərdə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Xəsarət alanlarsa olmayıb. Hizbullah İsrail ordusunun Lübnan'ın cənubundakı mövqelərinə də zərbələr endirib. Bu barədə isə qruplaşmaya yaxın mənbələr məlumat yayıb. Bildirilib ki, nəticədə tərəflər arasında şiddətli döyüşlər baş verib. Hadisələrin episentrini əsasən Ras al-Naqura qəsəbəsi olub. Görülən tədbirlər nəticəsində qruplaşmanın silahlıları geri çəkiliblər.